Kosovanın əsasən serblər yaşayan Kosovska Mitrovica şəhərində atış səsləri eşidilib və həyəcan siqnalı işə düşüb. Bu barədə Kosov Online məlumat yayıb. Bildirilib ki, Serbiya ordusu yüksək döyüş hazırlığı vəziyyətinə gətirilib və Kosova ilə sərhəddə barikadalar qurur. Kosova xüsusi təyinatları isə sərhədi bağlayır. Sayt qeyd edib ki, şəhər əhalisi Zubin Patok yaşayış məntəqəsi yaxınlığında barikadalar qurur. Kosovska Mitrovica'nın şimal-qərbindəki Zubçi şəhərində yük maşını əsas yolu bağlayıb. Zarinje keçid məntəqəsində serblər arasında yaralılar da var. Kosova isə avqustun 1-dən Serbiya nömrəli avtomobillərin məcburi qeydiyyatına başlanılacağını açıqlayıb. Serbiya prezidenti Vučićin olayla bağlı açıqlama verəcəyi bildirilir.